Can you give us a sense of when you think that ceasefire was? Unutkanlığı və qəribə açıqlamaları ilə tez-tez gündəmə gələn Amerika Birləşmiş Ştatları Prezidenti Joseph Biden bu dəfə də ictimaiyyətin diqqətini çəkməyi bacarıb. Ölkə başçısı sonuncu mətbuat konfransı zamanı jurnalistlər tərəfindən sual ateşinə tutulub və nəticədə özünü itirib. Hansı sualı cavablandıracağına qərar verə bilməyən Ağ Ev rəhbəri çıxış yolunu sualları cavabsız qoymaqda görüb. Ən yaxşısı odur ki, mən heç bir suala cavab verməyim. Çünki cavab versəm, özümü təhlükəyə atmış olacam. Məlumat üçün bildirək ki, Amerika Birləşmiş Ştatlarının 16 ştatında və Amerikan Samoasında Super Çərşənbə axşamı adlanan prezident yarışları yekunlaşır. Səslərin böyük hissəsini sabit prezident Donald Trump toplayıb. Joseph Biden də öz növbəsində səs vermənin başa çatdığı 11 ştatın hamısında qalib gəlib.